ben sizi memnun olacağım. Ne işler görürüz? Bütün devlet kurumları meşhurdu bu meselelerden işleyirler. Ölkü prezidentinin tavşırığıyla hamı bu meselelerden Bugün Prezident Administrasiyası önündə itkin düşən hərbçilərimizin ailələri etiraz ediblər. Onlar 7 aydır övladlarından heç bir xəbərin olmadığını, onların övladlarının axtarılmadığını və doğru məlumat verənin olmadığını deyirlər. Aksiya zamanı əraziyə Baş Prokuror Kamran Əliyev də gələrək onları dinləyib və açıqlama verib. Daha ətraflı video sujetdə. Gel orada tek kişiliğin de. Gel. Bu da hile mi? Gel gel. Büyük gruplarda bu yayımı paylaşın, daha çok insan izlesin. Yaramazlar, çidaysın. Bir dakika, bir dakika, al gönderirim. Bir dakika. İşiniz var sizin. Hala polis hücum edilir buna. Hücum edin, ramkanı kırdı polis. Fikir ver, şahidin ramkasını kırıştırır. Şahidin ramkasını kırıştır. Bak. Bak ay cemaat bak. Şahide koydukları hürmettir. Ben balam istedim. Senden köme istemedim, yeme istemedim. Ne yıkılı polis? Sız alçak uğraş. Ne yıkılı bunlar bura? Küçüldüler dövüşte gelirler orada. Şimdi yeriniz arkayındır. Cibiniz rahattır. Bilirəm ki mənim şahım gün mənim də yuxuma da girib ki mən sağam axı. İnşallah. Mən də yuxumda görmüşəm. Mənim balam. Leyla qanda əsirlər var. Leyla qan axtarırsın. Mən yerim Arslanlıyam. Leyla qanda əsirlər var. Oğlum verdiyi verdiyiniz 27-sində əks istiqamətə gedən döyüşlərə qatılıb. Könüllü olaraq. Hadar istiqaməti Murov silsiləsi. Mən sonuncu səfər Oktyabrayın bir günü oğlumla danışmışam. Oğlum orada nə baş verib mənə deməyir. Yaxşı oldu deyir bana. Ana yaxşıyam. O günlə mənim oğlumla əlaqəm yox. Ayın 3-ü günü döyüş yoldaşlarının oğlumu şəhid xəbərini almışam. Heç bir dövlət məmuru mənim qapıma gedib oğlumun başına gələnlə bağlı mənim məlumatlandırmayıbdır. Mənim oğlumla o gündən bu günə 7 aydır xəbər yoxdur. Mən xahiş edirəm, kömək istəyirəm burdan öz ali baş komandarımız cənab prezidentimiz İlham Əliyevdən. Yalvarıram və müraciət edirəm. Paralarımızın tapılıb bizə verilməsində kömək istəyirəm. Mən kömək istəyirəm. Türkiyə dövlətinin prezidenti Rəcəb Tayyib Ərdoğanla, hörmətli cənab Ərdoğan. Bizim vətən müharibəsində itkin düşən paralarımızın tapılıb bizə verilməsində kömək eləyəsiniz. Biz anaların çəkdiyi ağracını başa düşməyinizi sizdən xahiş edirəm. Xala buyurun sizə. Mənim oğlum Məsumov Əkbər Yunusoğlu.
Şemkir rayonu. Dörd iliydi mafya işte. Hanım bize de gözürsün. Dörd iliydi mafya işte. Ayın 26'sında Göygöl istiqamətində Murovdan silsilesine katılıp döyüşlere. 6 günü bir dənə səs atıb ki, nə yatmışsınız durun vətən dardadır. Başka ondan indiyətə bir sözü olmayıb bizə. Hamıdan qalaq maaşına bilin ki, bu oğlan gedir Qarabağ almaq, ona belə mi örmə deyilir? At soyadın deyərdiniz övladınıza. Nayib, Pərviz Gülhulanı. Sonuncu dəfə nə vaxt danışmasınız? 27-ci gecə saat 1-i yaz. Bizə kömək gəlsin. Hansı istiqamətli döyüşlərdə olur? Daşkəsən Murov istiqamətlidir. Axtarışla bağlı sizə hansı məlumatı verilir? Ümumiyyətlə axtarış aparılır mı? Hər yerə gedirəm deyir, səbir elə, səbir elə. Mən nə qədər səbir eləyim, yedi aytmə oğlum. Hansı gəlir ki, axtarılır. Axtarılır, axtarılır. Bilmirəm, harada axtarılır. İki dəfənin adını yazırlar, ay qadan adını. Ona görə aloyları da bir telegram ya, iki dənə uşağın adını yazır. Başa bir uşağın adını yazır, altına da ayrı valideynin adını yazır. Salam oğlum, qorxma, bayram oğlum. Qabrın 16-sında danışıb. Danışdı, onunda danışdı. Ödümü sonra axtar, ikin deməli, 15-də ikinə qoyublar. Biz axtarışa verib, Instagram'a qoyublar, olar ikinə qoyublar. Hoca üçün, biz axtarıb, yəni ödümüz kastaracı axtarana çoxu adam ikinə qoyulubdur. Ondan sonra bir də məlumat verdi. İndi maraqlıdır, mən tərtərə 10 dəfə gedirəm. Heç bir hərbiçədən normal cavab ala bilmirəm. Prezident Əbarandan telegrama vuruyan deyir, axtarılır. Aydın Əyibov. Prokuraturiya vurmuşam İlham Quliyevdir. Bir axtarılır. Günü bugünkü günə kimi düz 7 aydır. Doğğun bir məlumat yoxdur. Ya əsirdədir, nədir? Bəy bu qızlar deyən kimi Efraçıqdan televizora baxsan deyirlər ki, bizim əsrimiz yoxdur. Aydın Əlizadə, Aydın Mirzadə, Mirzə Kemdən seçən deputat. Deyir, bizim əsrimiz yoxdur. Orada gidirsən, Moskvadan da Lavrov danışır ki, hamının hamıya değiştirilibdir. Yaxşı değiştirilib de bizim uşağımız hər oldu. 7 aydı, 7 aydı. Özünün balası el olsa, hansının balası el olsa dözer. Hansı ana dözer. Hansının anası dözer. Mən anam bütün gün ağlayır, mən evə girəm. İğne ilə dərman. Hansının anası dözer, çıxsın desin ki, mən anam dözer. Görün balasını axtarmaz mı? Heç kim gəlib bura çörək axtarmıdır. Damad evladını axtar, ölü də ölüsünü versin, diri də dirisini versin ki, gedib başını qoyub ağlamağa yeri olsun. Yeri olsun, məkan olsun. Bir də mənim balalarımız var. İşləyirik, biz o istiqamətdə işləyirik. Heç kimim yoxdur. Valla, nəticələri də var, gözüsün. Bizə mənim balalarımız var. Gedək. Siz bizi qəbul elədiniz, sağ olun, sanırım, razıyım. Uşaq təbəqədən sizin hamımızın qəbulunda olduq. Ən son Zakir Həsənovun qəbulunda olduq. Sizdən çox-çox xahiş edirik. Buranın zalı var, burada siz. Elə bir ki, mənim balamı necə axtarıramsa, mənim atam mənə qəbul eləsin. Desin ki, bala, çıx gedin oturayım. Necə uşağımıza hesslənirik ki, otur yerində filan və imkan. Bizi qəbul eləsin, siz də onlarla daxil. Biz də səmimi oturaqın. Biz də yanı insanı, gözəm bilir, yanı görürəm. 7 ay olur. Bir dənə dövlət orqanı, dövlət kanalında bizim haqqımızda. Bu oğulları bir dənə dövlət kanalında göstərdilər. Ancaq üzlənirəm, o kolik-molik kimi adamları o qədər dövlət kanalında göstərdilər ki, bu oğulları göstərdilər, bu valideynlər haqqında bir dənə mətbuat orqanı demir. Dövlət orqanları bir dənə bizim haqqımızda danışmır, Allah hamd olsun. Mən niyə bizimki sizdir, ya bunlar ispat oldu mu? Mən çox acıq gəlir, mən canım var ki, niyə də bu qarşısında qəbul edir. Sən qəbulə başa düşürəm. Sağ olun. Sağ olun ki, bizi bax gəldiyir. Baxınca qəbul olmaz.